Xidmət müddətində məhkumluğa aşkar edilən ehtiyatlı olan hərbi qulluqçular da dövlət vəsaiti hesabına daimi mənzillə təmin ediləcəklər. Bu, silahlı qüvvələrin hərbi qulluqçularının sosial müdafiəsinin gücləndirilməsi tədbirləri barədə fərmanına edilən dəyişiklikdən sonra mümkün olub. Zabit, gizir, miçman və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları dövlət vəsaiti hesabına daimi mənzillə təmin olunmaq üçün Müdafiə Nazirliyinin nəzdində fəaliyyət göstərən komissiyaya müraciət etməlidirlər. Bunun üçün onlardan dövlət vəsaiti hesabına daimi mənzillə təmin olunma barədə ərizə, hərbi qulluqçu barədə çıxarılan məhkəmə hökmünün təsdiqi, Cinayət Məcəlləsinin 83-cü maddəsinə əsasən məhkumluğun ödənilməsi və ya üzərindən götürülməsi barədə arayış təqdim olunmalıdır. Sənədlərə təqdim edilmə ardıcıllığına uyğun olaraq baxılacaq. Daxil olan müraciətlər komissiya tərəfindən araşdırıldıqdan sonra orduda 20 təqvimli və daha çox xidmət edən ehtiyatlı olan hərbi qulluqçuların sənədləri dövlət vəsaiti hesabına daimi mənzillə təmin olunma növbəsinə alınması üçün Maliyyə Nazirliyinə göndəriləcək. Sənədlər Bakı şəhəri Süleyman Dadaşov küçəsi 2 ünvanında yerləşən Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinə təqdim edilməlidir.